Da ölkəmizin ümumi ixracı ötən ilin müvafiq dövrü ilə müqayisədə 2% artaraq 18 milyard 300 milyon dollar təşkil edib. 11 ayda qeyri neft sektoru üzrə ixrac 16% artıb. İl ərzində bir pəncərə ixraca dəstək mərkəzlərindən müxtəlif ölkələrə 140 milyon dollardan çox qeyri neft sektoruna aid məhsulların ixracı reallaşdırılıb. İlin 11 ay ərzində 1 milyard 781 milyon dollar dəyərində qeyri neft sektoruna aid mal ixrac olunub. Bu isə ötən ilin müvafiq dövrü ilə müqayisədə 249 milyon dollar çoxdur. Yanvar-noyabr aylarında Rusiyaya 622 milyon, Türkiyəyə 363 milyon dollar dəyərində qeyri neft sektoruna aid mal ixrac olunub. Rusiyaya ixracın artımı 12%, Türkiyəyə isə 13% təşkil edib. Azərbaycan qeyri neft sektoru üzrə ixracında ilk beşlikdə olan ölkələr Rusiya, Türkiyə, İsveçrə, Gürcüstan və Ukraniyadır. Bu ölkələrin hər birinə bizim qeyri neft sektoru üzrə ixracımız artıb. Ukraniya ixracımız 27%, Gürcüstan ixracımız 29%, İsveçrə ixracımız isə 33% artıbdır. Qeyri neft sektoru üzrə ixracdakı əsas məhsullara gəlincə, pomidor, qızıl, pambıq mahlıcı, fındıq ləpəsi və xurmanın ixracı 100 milyon dollardan çox olub. 11 ay ərzində 541 milyon dollar dəyərində meyvə tərəvəz ixrac edilib. Ötən illə müqayisədə 9%-lik artım qeydə alınıb. Cari ilin 11 ay ərzində ən çox ixrac etdiyimiz məhsul pomidor olubdur və bu müddətdə 167 milyon ABŞ dolları dəyərində pomidor ixrac edilib. Ötən ilə müqayisədə pomidor ixracımız 3% artırdı. Siyahıdakı növbəti məhsulumuz qızıldır ki, 2019-cu ilin 11 ay ərzində Azərbaycandan 158 milyon ABŞ dolları dəyərində qızıl ixrac olunub və ötən ilə müqayisədə qızıl ixracımızda da ciddi artım qeydə alınıbdır və üçüncü məhsulumuz bizim fındıq ləpəsi olubdur və 2019-cu ilin 11 ay ərzində Azərbaycan Respublikasından 114 milyon ABŞ dolları dəyərində fındıq ləpəsi ixrac olunub. Azexport portalı 11 ayda 532 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində ixrac sifarişi alıb. Bu isə 11%-lik artım deməkdir. İl ərzində bir pəncərə ixraca dəstək mərkəzindən dünyanın müxtəlif ölkələrinə 140 milyon dollardan çox qeyri neft sektoruna aid məhsulların ixracı reallaşdırılıb. Azərkosmos açıq səhmdar cəmiyyətinin gəlirlərinin 89%-i isə xidmət ixracından formalaşıb. Qurumun əsas xidmət göstərdiyi ölkələrdən Fransa, Amerika Birləşmiş Ştatları, Malayziya, Birləşmiş Krallıq və Birləşmiş Ərəb Əmirlikləri ilk beşlikdə gəlir. Bununla yanaşı 11 ayda ölkəmizə 2,9 milyon nəfər xarici qonaq gəlib və gələnlərin sayı 11% artıb. Xarici qonaqların bank kartları vasitəsilə apardıqları əməliyyatlar 1 milyard manatdan çox olub. Mənsur Həsənov, Elçin Tağıyev, Mümtaz Xəlilzadə, Xəbərlər.